Qaldığımız yerdən davam edirik. Dəyərli izləyicilərimiz, qəzetlərin xülasəsi ilə tanış edəcəyim sizi bir neçə dəqiqə ərzində. Yerli qəzetlərimiz nədən yazır? Yerli qəzetlərin əsas manşetləri hansı xəbərlərdir? Daha çox gündəm hansı mövzulardır? Bu haqda bir neçə dəqiqə müzakirələrimiz olacaq. İlk qəzetimiz ənənəmizə sadiq qalaraq Azərbaycan qəzeti olacaq. Azərbaycan qəzetində əlbəttə ki, Prezident İlham Əliyevin Brüssel səfərindən bəhs edən fotolar yer alıb, eyni zamanda müxtəlif məqalələrin, mətnlərin dərc olunduğunu görürük. Prezident İlham Əliyev Belçika Krallığının paytaxtı Brüsselə işgüzar səfər edib və səfərdən olan fotoların da elə baş xəbərdə yer alması görünür. Təkbətək görüş olub. İlham Əliyev Charles Michel'in sülh naminə səylərini yüksək qiymətləndirir. Başlıqlı məqalə dərc olunub. Mövqeyimiz dəyişməzdir. Azərbaycanın Müzəffər Ali Başkomandanı İlham Əliyev bunu Brüsseldə dünyaya bir daha bəyan edib. Başlıqlı məqalə var. Daha ətraflı isə Azərbaycan qəzetinin ikinci səhifəsində bu görüşün detallar haqqında məlumatınız ola bilər. Zəfər diplomatiyası başlıqlı bir məqalə də burada diqqətimizi çəkir. Prezident İlham Əliyev Brüsseldə Azərbaycanın milli maraqlarını qətiyyətlə təmin etdi. Həmin üç tərəfli görüşdən olan çox maraqlı detallar burada yer alır. Daha ətraflı isə Azərbaycan qəzetinin üçüncü səhifəsində başqa bir məqalədə ümumi məlumatınız ola bilər. 5,3 milyon nəfər iqtisadi fəal əhalinin 5 milyonu işlə təmin olunub. Deməli, təkcə pandemiyanın davam etdiyi keçən il ölkə üzrə 69 min yeni iş yerinin açıldığı ilə bağlı Azərbaycan qəzetinin ön səhifəsində bir başlıq yer alıb, ətraflı isə yenə də üçüncü səhifədə bir məqalə dərc olunub. Digər qəzetimiz isə Xalq qəzeti olacaq. Elə qəzetlərin əsas gündəm mövzusu dünənki önəmli tarixlə bağlı idi. 6 apreldə məhz üç tərəfli görüşdən olan fotolar və müəyyən, təbii ki, görüşün nəticələri ilə bağlı detallar yer alıb burada əlbəttə ki. Və işğaldan azad edilmiş ərazilərdə bizim mühüm vəzifələrin həlli gözləyir. Başlıqlı bir məqalə də var Xalq qəzetinin ön səhifəsində. İşğaldan azad edilmiş ərazilərimizdə aparılan sürətli bərpa quruculuq işlərinin əks sədası artıq dünyanın hər yerindən eşidilir. Bədxahlarımız bu faktları qısqanclıq və xəbisliklə qarşılayır. Dost və tərəfdaşlarımız isə şahid olduqları tarixi faktları sevinç və qürur hissi ilə dilə gətirirlər. Bir məqalə dərc olunub burada. Hər halda Türkiyə mətbuatında da işğaldan azad olunan ərazilərdə bərpa quruculuq işlərinin sürətli bir şəkildə görülməsi və müasir texnologiyalardan istifadə ağıllı şəhər, ağıllı kənd layihəsinin tətbiq edilməsi elə Türkiyə mətbuatında da gündəm mövzulardandır. Digər bir məqalə isə Rusiya və Ukrayna münasibətlərindən, müharibəsindən bəhs edilir. Rusiyanın deməli, qoşunlarını geri çəkməsi danışıqlar üçün müsbət zəmin yaratmaq məqsədi daşıyır. Hər halda çox maraqlı bir məqalə var burada. İstəsəz Xalq qəzetini əldə edib ön səhifədə oxuya bilərsiniz. Digər qəzetimiz isə Xalq cəbhəsi olacaq. Əziz tamaşaçılar, Xalq cəbhəsində də elə Rusiya-Ukrayna müharibəsi ilə bağlı müəyyən bir başlıq məqalələr dərc olunub. Ukraynadan Almaniyaya 200 mindən artıq insanın məcburi köç etməsi ilə bağlı bir başlıq diqqətimi çəkdi burada. Əlbəttə ki, təkcə burada Ukraynaya köç edən, deməli, Almaniyaya köç edən Ukraynalılardan söhbət gedir. Yəni, sırf Ukraynadan Almaniyaya üst tutan 200 mindən artıq insan və əlbəttə ki, milyonlarla Ukraynalının öz vətənini tərk etməsi burada xüsusi olaraq məqalədə yer alıb. Daha ətraflı isə Xalq cəbhəsinin 8-ci səhifəsində ümumi məlumatınız ola bilər. Buçadan sonra Rusiyaya yeni sanksiyalar tətbiq olunacaq. 10-cu səhifədə ətraflı bir məqalə yazılıb, hər halda başlıq diqqətimizi çəkdi. Çünki orada olan o dəhşətli görüntülər sosial mediada da kütləvi informasiya vasitələrində də işıqlandırılıb. Buçadakı görüntülər insanlıq adına utanc verici bir səhnədir. Daha ətraflı isə Xalq qəzetinin hələ 10 və 11-ci səhifələrində geniş məqalə formasında oxuya bilərsiniz. Xarici investorlardan bəhs olunur burada 12-ci səhifədə. Xarici investorların Azərbaycana yaşıl texnologiyalara xüsusilə marağı artmaqdadır. 12-ci səhifədə bu istiqamətdə bir məqalə dərc olunub. İstəsəz əldə edib Xalq cəbhəsi qəzetini oxuya bilərsiniz. Səs qəzetindən danışım sizə, əziz tamaşaçılarımız. Səs qəzetində də
müəyyən başlıqlar yer alıb. Brüsseldə üçtərəfli görüşün keçirilməsi ilə bağlı, hər halda bu görüşün təfərrüatları ilə bağlı ətraflı məqalələr demək olar ki, bütün qəzetlərdə, xüsusilə də Səs qəzetində dərc olunub. Eyni zamanda dövlətçilik tariximizin mərkəzi Şuşa başlıqlı bir məqalə də burada ön səhifədə yer alıb. Azərbaycan xalqı tarix boyu öz torpaqlarında zəngin dövlətçilik ənənələrini yaradıb. Dünyanın ən qədim dövlətçilik ənənələrinə malik olan Azərbaycan torpaqlarında dövlətçilik ənənələrinin təqribən 5000 illik tarixi var. Qarabağ xanlığı da Azərbaycanın dövlətçilik tarixində özünə məxsus bir yer tutur. Hər halda Səs qəzetində bu məlumat yer alıb. Daha sonra isə Rusiya mətbuatının Qarabağla bağlı bir məqaləsi var burada. Hansı ki, Qarabağda nasizm əlaltısının abidəsi sökülməlidir bir başlıqlı məqalə var. Hər halda istəsəz Səs qəzetindən ümumi məlumatlar əldə edə bilərsiniz. Sonuncu qəzetimiz isə, əziz tamaşaçılar, Yeni Azərbaycan qəzeti olacaq. Yeni Azərbaycan qəzetində də manşeti çıxarılan bir sıra xəbərlər var. Hansı ki, öndə gələn başlıq Brüssel görüşü ilə bağlıdır. Brüsseldə, məhz Brüsseldən Bakıya geosiyasi baxış başlığı diqqətimizi çəkdi. Söz və nüfus sahibi əlbəttə ki, Azərbaycandır. Vaxt itkisi daha böyük itkilərə səbəb ola bilər. Amerika Birləşmiş Ştatlarının dövlət katibinin İlham Əliyevə zəngi və əlbəttə ki, hansı məsələlərə aydınlıq gətirir. Başlıqlı məqalə də diqqətimizi çəkdi. Əlbəttə ki, Blinkenin mesajı dəqiq və birmənalıdır. Eskalasiyaya görə məsuliyyəti İrəvan daşıyır. Daha ətraflı Yeni Azərbaycan qəzetinin ikinci səhifəsindən ümumi məlumatınız ola bilər. Ermənistanda ikili oyun başlıqlı bir məqalə də burada dərc olunub. Terrorçu ölkə regionda təhlükəsizliyin bərpasına imkan vermir. Daha ətraflı elə Yeni Azərbaycan qəzetinin ön səhifəsində kiçik bir məqalə yer alıb ətraflı oxuya bilərsiniz. Ümumi qəzet xülasələrimiz bunlardan ibarətdir. Sözü isə əziz həmkarlarımı ötürürəm.